İnsan arxadır onun kamalı, ağıldır herkesin dövləti malı. Halal yeter lan tək halal oflara, bənzəməli şüstə qanaymışlara. Pis yaxşı nəyin var demək malındır, lakin sənə vacib öz kamalındır. Ağzına qıfıl vur, yandır sözünü, boş-boş söyləməkdən saxla özünü. Qana qıratan etsə də səni zəhmət tikanı, çalışmaqdan uzanma, işə alışdır canı. Yaxşılığı əzəldən adət etsən özünə, yaxşılıq hər yanda qapı açar özünə. Yersiz gülən dodağı bağlamağın yaxşıdır, boş gülüşlərin yerinə ağlamağın yaxşıdır. Xidmət etmək sayılır kişilikdən nişana, xalqına xidmət etmək bir şərəfdir insana.